Her vatanız hayırlı olsun aziz dostlar. Ben Aksaray Regional Medeniyet İdaresi Tovuz Rağın Merkezleştirilmiş Kitaphane Sistemi'nin Düzgülo Kent Kitaphane Filyal Müdürü Naif Kurban Melikoğlu sizler selamlarım. Aziz dostlar, May ayı hususuyla da May ayının birinci 10 günlüğü kelametler ve tarihi günlerle zengindir. Halkımız 9 May Alman faşizm üzerinde galebenin 75. yıl dönümünü, 10 May Ulu Önder Heydar Aliyev'in anadan olmasının 97. yıl dönümünü ve Ulu Önder'in yübileye arefesinde her yıl olduğu kimi kitap bayramını kıyılacaktır. Ben bunlardan öz sahem ve ihtisasım olduğuna göre kitap hakkında, onun yaranma tarihi, inkişaf merhaleleri ve bugünkü vəziyyəti barədə söhbət aparmaq istəyirəm. İlk öncə qarşıdan gələn kitab bayramı münasibəti ilə bütün oxucuları səmimi qəlbdən təbrik edirəm və onlara bol-bol mütaliə arzuluyam. Dünyada nə qədər kitab var belə, çalışıb, vuruşub gətirdim hələ. Oxudum, oxudum, sonra da vardım, her gizli xəzineden bir dürt çıxardım deyən dahi Nizami Gəncəvi bildirirdi ki, müdrikliyə, kamilliyə gedən yol mütaliyədən keçir. Başqa bir beytində qüvvət elmdədir, başqa cür heç kəs, heç kəsə üstünlüyü eləyə bilməz deyən şair göstərirdi ki, təbiət və cəmiyyət qüvvələrinə qarşı elmli insan, bilikli insan daha hazırlıqlı olar, daha tədbirli olar. Bəs ilk kitab nə vaxt yaranmışdı? İlk kitab bu günümüzdən 10-12 min il əvvəl Şumer'də yaranmışdı, Şumer dövlətində. O vaxtlar Şumer dövləti indiki İraq ərazisində Dəclə və Fərat çayları sahilində yerləşən quldar bir dövlət idi. Şumer Şunas Amerikalı alim Kramer qeyd edirdi ki, özünün Tarix Şumerlərdən Başlanır adlı əsərində qeyd edir ki, ilk dövlət, ilk şipalatalı parlament, ilk qanunlar toplusu, ilk yazı, ilk kitab, ilk kitabxana, ilk teatr, ümumiyyətlə hər şeyin ilki Şumerdə yaranmışdı. Şumerlər öz yazılarını Mixi əlifba ilə yazırdılar. Təxminən 600-ə qədər işarədən ibarət olan Mixi yazı işarələri mismara oxşadığına görə farslar ona Mixi yazı, ərəblər isə mismarı yazı deyirdilər. Öz yazılarını Şumerlər gil lövbəciklər üzərində yazırdılar. 22 santimetr eni, 32 santimetr uzunluğunda və 2 santimetr yarım qalınlığında gil lövhələr hazırlayırdılar. Həmin lövhə tam qurumamış xəttatlar, iti uclu ağaclarla həmin gilin üzərində yazılar yazır və onu pişirirdilər. Və beləliklə o, möhkəm vəziyyət alır, uzun müddət saxlamağa münasib olurdu. İlk əsər Şumerlərdə yaranıb Bilqamus adlı qəhrəmanlıq dastanı. O dövrlərdə, qədim dövrlərdə gil lövhə ilə bərabər insanlar, qədim insanlar ağac üzərində, daş üzərində də yazılar yazırdılar. Dünyada ən məşhur və ən böyük daş kitabxana sayılan kitabxana bizim ölkəmizin ərazisində Qobustanda yerləşir. Bu, eramızdan əvvəl 8-ci əsri təsadüf edir. Həmin 750 qaya üzərində 4000-ə qədər rəsim çəkilmişdi. Bu rəsimlər piktoqrafik yazı adlanır. Piktoqrafik yazıda insanlar öz fikirlərini, hisslərini yazı ilə deyil, şəkillərlə göstərirdilər. Eramızdan əvvəl 4-cü minillikdə Misirdə
papirüs deyilen yazı materyalinden istifade etmeye başladılar. Nil Çağı'nın kenarlarında yetişen papirüs bitkisinin zoğlarını imkan kadar nazik hisselere bölür ve onu Nil Çayı'nın bulanlık sularının ciliyle bitiştirirdiler. Hemi papirüsü ağaç parçaları üzerinde pükmek, ona bazen pükmek kitap da deyilir alimler tarafından. Pükürdüler ve o vaziyette saklıyordular. Eramızdan evvel demeli 3. esirde yaratılmış İskenderiye Kitaphanası. Kitaphanasının fondunda olan 1 milyona kadar kitabın demiyorlar ki mütlak ekseriyeti papirüs üzerinde yazılmış kitaplar idi. Eramızdan evvel 2. minillikte Küçük Asya'nın Pergam Puldarlık Devleti'nde yeni bir yazı materyali icat edildiler. Pergament adında. Bu pergament papirusa nispeten birçok üstünlere malik idi ve müeyyen kadar kitap tarihinde müterakki bir hadise hesap olunurdu. Heyvan derisinden hazırlanan pergamenti indiki kitap şeklinde salmak mümkündü. Onu sayfeler şeklinde kesip ciltlerdiler ve sayfanın her iki yüzüne yazmak mümkün olurdu. Lakin bunun pergamentin bir menfi tarafı o idi ki, çok baha başa gelirdi. Bir kitabı erseye getirmek için onlarla heyvan dersine ihtiyaç olunurdu. Nihayet Eramızın 2. esrinde, 103. yılda kitap tarihinde Çin'de bir inkılap baş verdi. Bitki liflerinden kağız hazırlandı. Çinliler kağızın sırrını 400 yıl bütün dünyadan gizli sakladılar. Ancak 6. esirde Japonlar bunun sırrını öğrenebildiler. Ve 7-8. esirlerde Arap yürüyüşleri zamanı kağız bütün dünyaya, o cümleden Avrupa'ya yayılmaya başladı. Kağızın keşfi kitap tarihinde bir inkılap olsa da en büyük kitap tarihinde inkılap 14. esrin 15. esrin ortalarında baş verdi. 1445. yılda Almanyalı Johann Gutenberg çap maşınını ihtir etti. Ve özünün şahsi mətbəəsini işe saldı. Beləliklə də kitap insanların məişətinə, həyatına daha yaxından, daha geniş sürətdə daxil olmağa başladı. 15-ci əsrin ortalarında ixtirə olunan çap maşını bizim ölkəmizə, Azərbaycana yalnız 19-cu əsrin sonlarında gəlib çıxdı. Bakıda 19-cu əsrin axırlarında kasbi, qeyrət, şirkət, məktəb kimi vəsait mətbəələr fəaliyyət göstərirdi. Həmin mətbəələrdə vərəqələr, kiçik həcimli kitab və kitabçalarla bərabər iri həcimli kitablar da çap olunurdu. 20-ci əsrin əvvəllərində 1906-cı ildə yaradılmış Orucov qardaşlarının mətbəəsi il ərzində 500-2000 arasında nüsxə ilə kitabları nüsxə tirajla çap etməyə başladılar. Və bu da həmin dövr üçün çox mütərəqqi bir hal sayılırdı. 2004-cü ildən başlayaraq Azərbaycan Prezidentinin fərmanı ilə Dünya Ədəbiyyatı və Azərbaycan Ədəbiyyatı klassiklərinin əsərləri Latın qrafikası ilə çap olunaraq pulsuz olaraq kitabxanaları verilməyə başlandı. Və bu ənənə bugün də davam etdirilir. Ölkəmiz kitab nəşrinə görə hazırda MDB ölkələri arasında öncül yerlərdən birini tutur. Ancaq çox təəssüflər olsun ki, bunu mütaliə sayəsində şamil etmək mümkün deyil. Kitabxana nə qədər nadir nüsxələrlə geniş fonda malik olursa olsun, əgər o fond mütaliə olunmursa, oxunmursa, o kitab
refinde yığılıp kalmış kağıt parçasına çevrilir. Ona göre kitabı yaşatmak, o mütalii eləmək bizlerin, üstelə də gənclərimizin borcudur. Şam yanında yaşadığı kimi kitab da oxunan zaman yaşanır, yaşayır. O sanki dil açır, insanla söhbət edir, özündə gizlətdiyi sirləri bizə verir. Bizi daha elimli, daha gözü açıq, daha müdrik, daha kamil olmağa yetiştirir. Kitabxanalarla iş üzrə bölməsinin tövsiyəsinə görə normal mütalii edən insan bir ay ərzində 3-4 kitab oxumalıdır. Gəlin düşünək, biz bunu edirik mi? Mən gənclərə səslənirəm. Kitabla dost olun. Kitabı yaşatmağa çalışın. Kitabdan önlərlərsə öyrənməyə çalışın. Və inanın ki, bilin ki, kitabxan, kitabla nə qədər dostluq etsəniz, yaxın olsanız, siz gələcək sosial və ictimai həyatınızda o qədər fəal ola bilərsiniz. Atalar deyir, elmli insan, elm insanı güclü edər, xarakter hörmətli. Sağ olun, diqqətinizə görə minnətdarım.